Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. Ötən müharibədə biz Şuşanı götürəndə Azərbaycan tərəfdən hər hansı bir xəyanətin olması ilə bağlı bir şey eşitmədim. Bu sözləri mk.ru saytına geniş müsahibəsində öz Ocaq adlı kitabı ilə Qarabağ münaqişəsinin başlanmasına təkan verən öz qəddarlığı ilə yaxşı tanıdığımız Zori Balayanın həkim oğlu Qayq Balayan deyib. Şuşa niyə təslim oldu? Eşitdiyimə görə ümumiyyətlə ora alınmaz qaladır. Oranı ancaq təslim etmək olar. Çünki hər tərəfi alınmaz qayalarla əhatə olunub. İlk müharibədə də ermənilərin Şuşanı Azərbaycan hərbiçilərindən birinin xəyanəti nəticəsində aldıqlarını söyləyirlər. Bu yönəldici suallara mk.ru-nun jurnalisti Balayanın oğluna müraciət edib. O, Şuşanın xəyanət nəticəsində verildiyini təkzib edərək sözünə davam edib. Bu, əfsanəvi əməliyyat idi. O, Şuşanı Azərbaycan əsgərlərinin alması haqda deyib. Sizə səmimi deyirəm, mən Haldrut yüksəkliklərində idim və hər şeyi öz gözlərimlə görürdüm. Heç cür başa düşə bilmirəm ki, azərbaycanlılar bu yüksəklikləri necə ala bildilər. Ancaq mən hərbi mütəxəssis deyiləm. Yəqin ki, bu azərbaycanlılar bu cür dağ əməliyyatlarına sadəcə yaxşı hazırlaşmışdılar. Çünki Şuşanı götürəndə topçularımız onların üzərində çox yaxşı işləyirdi, ancaq yenə də irəliləyirdilər. Ölənlərin yerini yüzlərlə, minlərlə yenisi tutur və onlar heç cür bitib tükənmirdilər. Qeyd edək ki, mk.ru-nun yazdığına görə Qalik Balayan Ermənistanda tanınmış cərrahdır. 43 yaşı var. Müharibə başlayandan 4 gün sonra Qarabağa hərbi xidmətdə olan oğlu Zori Balayanın yanına gedib. Bir neçə gün Xankəndində həkim kimi xidmət edib. Sonradan isə əlinə silah alaraq müharibə bitənə kimi oğlu ilə birgə döyüşüb. Oğlu döyüşdə yaralanıb, beyin silkələnməsi keçirib və təhlükəsiz yaralar alıb. Hazırda sağdır, atası ilə birgə İrəvandadır. Bayraqlar əks etdiyi üçün qovulan tələbə universitetə bərpa olunub. Bu barədə sosial şəbəkədə məlumat yayılıb. Bakı Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsinin birinci kurs tələbəsi Pərviz Məhəmmədov universitetdə təhsilini davam etdirəcək. Biz işğaldan azad olunmuş Qarabağda rekonstruksiya işləri aparmayacağıq. Biz sıfırdan inşa ediləcək bir bölgə yaratmalıyıq. Onun infrastrukturundan başlamış, onun iqtisadiyyatına qədər hər şeyi yenidən başlamalıyıq. Bu star xəttində köhnə və haldan düşmüş iqtisadiyyat üzərində nəsə inşa edilməyəcək. Heç nəyi olmayan bir yerdə yeni iqtisadiyyat qurmalıyıq. Haradan başlamalı sualında bizim konseptual yanaşmamız olmalıdır. Birinci atmalı olduğumuz addım 27 il ərzində Qarabağda dağıdılmış iqtisadiyyatın söhbətlərinə qayıtmalıyıq. Ziyan vurulmuş və illərlə davam etmiş bu dağıntıların iqtisadi miqyasını geri almaq haqqında düşünməliyik. Bizim Ermənistan dövlətindən etdikləri bu işğalçılıq nəticəsində iqtisadi təzminat davası açmalıyıq. Bunu isə haradan başlamalıyıq sualına gəlib ilişib qalmamalıyıq. Qarabağda işlərə start verməmişdən öncə biz bu illər ərzində ölkə iqtisadiyyatına dəymiş zərərləri qruplaşdırıb beynəlxalq məhkəmələrə daşımalıyıq. Onu məhkəmə predmet edəndən sonra burada quruculuq işlərinə start verməliyik. Mənim bir iqtisadçı kimi düşüncəm bundan ibarətdir ki, biz burada iki fəaliyyəti əlaqələndirməliyik. Daha doğrusu, iki istiqamətli suala cavabı özümüz üçün müəyyənləşdirməliyik. Beynəlxalq hüquqa görə zərərin ödəmə formaları, beynəlxalq aləmin öz dili və üslubu var. Beynəlxalq hüququn isə özünün istinad edə biləcəyi müddəalar və hüquqi açarlar var. Beynəlxalq hüquq da vurulmuş zərərin ödənməsini aydın olaraq təsbit edir. Beynəlxalq hüquq zid əməllərə görə dövlətlərin məsuliyyətləri adlı sənədin 31-ci maddəsində göstərilir ki, məsuliyyət daşıyan dövlət vurduğu zərəri ödəməlidir. Daha sonra isə bu hüququn 34-cü maddəsində zərərin formaları təsbit olunur. Yenə də beynəlxalq hüquqa istinad etsək, məlum olacaq ki, dəymiş zərərin ödənmə forması kimi əsasən 3 formada mümkün ola bilər. Restitutasiya, kompensasiya və satisfaksiya. Restitutasiya, əsirlikdə saxlanılan həmvətənlərimizin azad edilməsi, orada vaxtı ilə yaşamış vətəndaşlara, onlara məxsus əmlakının qaytarılması, həmin bölgələrlə bağlı vaxtı ilə qəbul edilmiş qərarların ləğv edilməsi kimi çoxsaylı kompensasiya formasıdır. Kompensasiya,
bölgəyə vurulmuş ziyanın maddi qarşılıq əvəzində ödənməsi forması hesab olunmaqla indiyə qədər əldən verilmiş ziyanları da əhatə edir. Satisfaksiya. Dövlət olaraq qarşı tərəfdən üzr istəməsi və etdikləri əmələ görə məsuliyyət daşımış şəxslər haqqında hüquqi ölçü götürməsini özündə ehtiva edir. Bu ödəmə formalarından istər ayrılıqda, istərsə də bir yerdə tətbiq edilə bilər. Bu maddə BMT-nin 16-12 ay 2005-ci il tarixdə qəbul edilmiş beynəlxalq hüququn və insan hüquqları çərçivəsində beynəlxalq normaların pozulmasına dair qətnaməsində qeyd edilir. Qarabağa görə Azərbaycana dəymiş zərər, dəymiş zərərlərin təsnifatı çox ekvatorludur. Ən dəyərli resurs olan vətəndaşlarımızın həyatlarına, psixologiyalarına dəymiş ziyanlar, sənayeyə, aqrar sektora və ümumilikdə istehsala dəymiş ziyanlar, ekolojiyaya vurulmuş ziyanlar, dağıdılmış infrastruktura dəymiş milyardlarla ziyanlar və s. Biz işğal altında olan Ermənistana təzminat davası açmalıyıq. BMT 2000-ci ildə yaydığı hesabatına görə bu müddət ərzində Azərbaycana 53,5 milyard dollar həcmində zərər dəymişdi. Söhbət yalnız 7 il ərzində ölkəmizə dəymiş zərərdən gedir. Torpaqlarımızın işğaldan azad olunduğu 2020-ci ilə qədər olacaq hesablamalarda deməli bu itkilərimizin miqyası daha böyük olacaq. Dünya təcrübəsində həm dövlətlər arası, həm də vətəndaş müharibələri zamanı dəymiş iqtisadi zərərin çeşidli yollarla hesablanması metodları var. Hörmətli həmkarım Qubad bəyin təklif etdiyi metodlar sırasında sintetik kontrol metodu var. Bu metodun tələblərinə görə işğal altında olan bir rayonun əhali sayı, ümumdünya məhsulu və digər parametrlərinə uyğun gələn Azərbaycanın tərkibindəki bir rayonla müqayisə edib, müəyyənləşdirərək ki, bu rayonun illik gəliri nə qədər olub və sonda həmin rəqəmi 27 ilə vurmaqla bu rayona vurulmuş iqtisadi zərərləri hesablamaq olar. Bu hesablama nəticələr əsasında müəyyən olunsa ki, həqiqətən Ermənistan Azərbaycana 10 milyardlarla ölçüləcək həcmdə kompensasiya ödəməlidir, onda xarici borcu ümumdünya məhsul səviyyəsinin 60%-ni keçən valyuta ehtiyatları 2,6 milyard dollar həcmdə olan dövlət bunu necə ödəyə biləcək? Ən çətin və aktual sual da elə budur. Bu yollardan biri də kontribusiya yoludur. Müəyyən dövrlərdə sülh sazişindən sonra dəymiş zərərin həcmi hesablanarkən onu ödəyə bilməyən qarşı tərəf maddi ekvivalent kimi ona məxsus əraziləri mübadilə predmeti kimi təklif edə bilər. Amerika Birləşmiş Ştatları 1803-cü ildə Luiziana ştatını Napoleon Bonapartdan satın alaraq hər hektar ərazi üçün cəmi 7 sent ödəmişdi. Azərbaycan da ona dəymiş zərər müqabilində torpaq da istəyə bilər. Biz o zaman Zəngəzuru seçərik. Zəngəzurun qaytarılması həm kompensasiya forması olmaqla, həm də tarixi ədalətsizliyin tantanası ola bilər. Yoluxma sayının artmağa doğru davam etməsi sərt tədbirləri qaçılmaz edəcək. Trendin məlumatına görə bunu təbibin infeksiya xəstəlikləri üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev deyib. Onun sözlərinə görə, bir çox ölkələr yoluxma sayının artmasına görə sərt tədbirlərə, məhdudiyyətlərə gedirlər. Bütün ölkələrin çarpayı sayı, tibbi personalının sayı məhduddur. Vətəndaşlar dərk etməlidir ki, maska qoruyucu vasitədir. Maska taxmaqla insan təkcə özünü deyil, ailəsini, yaxınlarını da qorumuş olur. Maskadan istifadə və digər karantin qaydalarına əməl etməyin məsuliyyətini hər bir vətəndaş hiss etməlidir. Onun sözlərinə görə, artıq virustan təkrar yoluxma halları da təsdiqlənib. Buna görə də sağalan insanlar arxayınlaşmamalıdır. Rusiya Müdafiə Nazirliyi Xankəndində Səhra Hospital açıb. Bu barədə Rusiya sülh məramlılarının tibbi bölməsinin rəisi Yaroslav İvanov jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə, Səhra Hospitalının yaradılmasında ilk növbədə məqsəd sülh məramlı kontingentin tibbi təminatını həyata keçirməkdir. Biz dinc əhaliyə də kömək göstərməyə hazırıq. Öz fondumuz hesabına 40-a qədər insanı hospitalda yerləşdirə bilərik. İvanov qeyd edib ki, hospital reanimasiya şöbəsi, funksional diaqnostika, laboratoriya diaqnostikası, əməliyyat bölməsi, stomatologiya və oftalmologiya kabinetləri ilə təchiz olunub. Bundan başqa, hospitalda süni nəfəs aparatı, UZI və rentgen cihazları da var.